Bugün Ağdamın azad olunmasını mən xalqıma böyük gurur hissiylə bu xəbəri çatdırıram, bu müjdəni verirəm. Bütün Ağdamlıları ürəkdən təbrik edirəm. Əziz Ağdamlılar, siz artıq qaçqın deyilsiniz. Bugün Ağdam rayonunun Ermənistan silahlı qüvvələrinin işğaldan azad edilməsindən bir il ötür. Ağdam rayonu Azərbaycan Prezidenti İlham Əliyevin, Ermənistan Başnaziri Nikol Paşinyanın və Rusiya Prezidenti Vladimir Putinin 2020-ci ilin noyabrın 10-da imzaladıqları üçtərəfli bəyanata uyğun olaraq noyabrın 20-sində Azərbaycana qaytarılıb. Bununla da 27 il işğal altında olan Ağdam şəhəri qəsbkarlardan azad edilib. Xatırladaq ki, Ağdam rayonu 1993-cü ilin iyulun 23-də Ermənistan silahlı birləşmələri tərəfindən işğal olunmuşdu. Qarabağın mərkəzində yerləşən Ağdamın 846,8 kvadrat kilometri, yəni 77,4% bir şəhər və 80 kəndi ermənilərin əlinə keçmişdi. Rayondakı 38 kolxoz savxozun 26-sı, 129 səhiyyə obyektinin 105-i, 108 məktəbin 74-ü, 271 mədəniyyət evinin 199-u, 24 tikinti təşkilatı, 67 idarə müəssisə, 17 məscidin 14-ü işğal altında qalmışdı. İşğal illərində Ağdam şəhəri, onun qədim keçmişinin şahidi olan çox sayda tarixi abidələri, keçmiş SSR-də birinci, dünyada ikinci olan çörək muzeyi düşmən tərəfindən vəhşicəsinə dağıdılıb.